Geldim polis bölmesine ve nöbetçiden soruştum. Refiken buradadır. Mənə dediler ki, telefonumu söndürüm ve çantamı nöbetçiye verim. Belə de etdim ve bizim oradaki saxlanmamız bu andan başladı. 4 nəfər idik. Dördümüzü de məhkəməyə getirdiler. Məhkəmə bizə 20 günlük həbs cəzası verdi. Belə oldu. Sonra bizi apardılar saxlanma yerinə. Orada bizim hamımızı, kızları, geyləri, transları saçlarından məhrum etdilər. Onların saçlarını kırdılar. Növbə mənə çatanda dedim ki, saçlarım mənimdir və sizin bunu etməyə ixtiyarınız yoxdur. Dizimin altına təpik vurub yıxdılar yerə, alın aşağı. Mən müqavimət göstərdim, qışqırdım. Üzümdən vurdular, əmr etdilər ki, səsimi kəsim. Saç qırxan maşını saçıma keçirib bir qismini qırxdıqlarında anladım ki, qışqırmağın və müqavimət göstərməyin xeyri yoxdur. Bunu qəbul etdim və qoydum ki, saçımı qırxıb bitirsinlər.